Wikipedia'nın Azərbaycan dil bölməsinin redaktoru Elçin Əliyevin sözlərinə görə, bu qadağa süni intellektdən tamamilə istifadəni məhdudlaşdırmır. Bütün tədbirlərdə, bütün beynəlxalq konferanslarda xüsusi olaraq vurğulanır ki, istifadə etmək olar. Amma nə cür istifadə etmək olar? Əsas məsələ odur ki, süni intellektin sizə verdiyi məlumatı olduğu kimi kopyalayıb, orada məqalə yerləşdirməyəsiniz. Yəni, bu çox önəmlidir. Wikipedia sərbəst redaktə oluna bilən ensiklopediyadır. Ki, onun əsas prinsiplərindən biri də elə budur ki, tam tərəfsiz və sərbəst redaktə oluna bilən. Süni intellekt modelləri isə müəyyən məlumatların intensiv axtarılıb tapılması üçün nəzərdə tutulur. Və süni intellektə verilmiş suallar dolayı yolla elə Wikipediadan, Wikidatadan məlumatları çəkirlər və təqdim edirlər istifadəçilərə. Çünki süni intellekt özü sizə elə bir, belə deyək də, məsələn, götürək preambula, düzdürmü? Hər bir mətnin, hər bir məqalənin preambulası var. Preambula üç əsas məsələdən ibarətdir, üç əsas hissədən ibarətdir də. Pafos, etos, logos. Məsələn, siz süni intellektdə hansısa bir ölkənin haqqında məqalə yazmaq istəyirsinizsə, sual versəz ki, bizə bu ölkə haqqında məqalə yaratmağa kömək elə, o həmin o pafos hissəsini də sizə verəcək. Amma biz onu nəzarətdə saxlamalıyıq ki, o pafos hissəsi olmasın. Logos və etos hissəsi olsun.